Avrupa İttifaqı ölkələrinin daimi nümayəndələr komitəsi 2014-cü ildə birliyin Rusiyaya qarşı tətbiq etdiyi iqtisadi sanksiyaların daha 6 ay müddət, 2025-ci ilin yanvar ayının sonuna qədər uzadılması barədə razılığa gəlib. TASS agentliyinin məlumatına görə bu barədə jurnalistlərə Avrupa İttifaqındakı diplomatik mənbə bildirib. Həmin qərar rəsmi olaraq iyulun 22-sində Avrupa İttifaqı Xarici İşlər Nazirlərinin görüşündə təsdiqlənəcək. Ümumilikdə İttifaq Rusiya hüquqi şəxslərinə qarşı 685 sanksiya tətbiq edib. Şəxsi cəzaya məruz qalan 1558 nəfər var.